Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike la ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Amma ba'd. Ve sonra şeyh buyurur ki, həmin etiqad barədə ki, yəni tək xaliq, Allahın xaliq olmasını, ruz verən olmasını, onu ibadətdə təkləşdirməyə haqqı olduğunu etiqad etmədən, bu fayda vermir və necə ki murciyələr ümməti azdıranlar bu etiqad elədilər ki, yəni kim Allahın xaliq olmasını, razıq olmasını, ruzu verən olmasını etiqad edərsə artıq imanı və tohidi gətirmişdir və bununla da necə nə əməl edirsə etsin ona imanına və tohidinə heç bir zərər verməz. Və şeyx deyir ki, vallahi məsələ heç belə də deyil. Əgər insanların çoxundan lə iləhə illallahın mənasını soruşsan, bu əzəmətli kəlimə hansı ki İslamın açarıdır və cənnətin açarıdır. Bu gözəl kəlimə hansı ki bu kəlim yalnız kim bu kəliməni dildə deyib, etiqad edib, əməl elə edərək gətirərsə, o zaman qurtular, ondan bunun insanların çoxundan onun mənası barəsində soruşsan, görərsən ki, onlar Allahın istədiyi kimi həmin mənanı bilmirlər. Lə iləhə illallah. Allah və Rasulunun başa saldığı kimi Lə iləhə illallah kəlməsinin mənasını bilmirlər. Soruşanda ki, Lə iləhə illallahın mənası nədir? Ya deyirlər ki, Lə xaliqə illallah. Allahdan başqa xaliq yoxdur. Allahdan başqa xaliq yoxdur. Çünki əsas tohid nədir? Tohid onlara görə nədir? Rububiyyətdir. Tohid kəlməsi də nədir? Lə iləhə illallah kəlməsidir. Deməli, Lə iləhə illallah tohid kəlməsi tohidə dəlalət edir. Də onların verdiyi tohid. Lə iləhə illallah nədir deməli? Allahdan başqa xaliq yoxdur. Allahdan başqa razıq, ruzu verən yoxdur. Və yaxud Allahdan başqa ixtira etməyə qadir olan yoxdur. Və yaxud deyirlər ki, özündən başqasına möhtac olmayan, ondan başqası yalnız ona möhtac olan Allahdır. Mütəkəlliminlər bu təfsir verirlər, Lə iləhə illallah. Əgər fikir versək, bütün təfsirlər nəyə dəlalət eləyir? Ancaq rububiyyət tohidinə dəlalət eləyir. Yəni, biz də deyirik ki, ey cəmat, sizin dediyiniz bu əqidə, bunu Əbu Cəhil, Əbu Ləhəb etiqad eləyirdilər, deyirdilər. Kim etiqad etsə ki, Lə iləhə illallahın mənası Allahdan başqa ixtira etməyə qadir olan yoxdur və yaxud Allahdan başqa xaliq yoxdur deməkdir. Bu Cəhliyin və Əbu Ləhəbin etiqadından başqa bir şey gətirmir. Hansı ki, onlara bu etiqadları fayda verməmişdi. Onlar zaten buna etiqad edirdilər ki, tək yaradan kimdir? Allahdır. Ruzi verən kimdir? Allahdır. Lakin onlara bu fayda verməmişdi. Şək yoxdur ki, bu haqdır. Yəni, Allahdan başqa yaradan yoxdur. Haqdır. Kim bu etiqad etməsə, o da kafir olar. Allahdan başqa ruzi verən yoxdur. Bu haqdır. Lakin bu həm haqdır, həm də batildir. Haqdır ona görə ki, həqiqətdə, yəni Allahdan başqa yaradan yoxdur. Batildir ona görə ki, onlar deyirlər ki, Lə iləhə illallahın mənası budur. Lə iləhə illallahın mənası bu deyil. Buna görə onların bu Lə iləhə illallaha verir təfsiri batildir. Yoxsa söz özü özlüyündə həqiqətən Allahdan başqa yaradan yoxdur. Allahdan başqa ruzi verən yoxdur. Allahdan başqa öldürən, dirildən, bütün şeyləri idarə edən yoxdur. Lakin batildir niyə görə? Bunlar deyirlər ki, Lə iləhə illallahın mənası budur. Allahdan başqa nədir? Yaradan yoxdur. Lə iləhə illallahın düzgün və doğru təfsiri nədir? Düzgün və doğru təfsiri odur ki, yəni Lə məbudə haqqun illallah.
Allahdan başqa haqq məbud yoxdur. Hansı ki, la ilahe illallah kəlməsi bütünlüyü ilə uluhiyyət tohidinə dəlalət edir. Rubiyyət tohidinə kəlmə özü özlüyündə rubiyyət tohidinə dəlalət eləmir. Kəlmə, la ilahe illallah kəlməsi özü özlüyündə uluhiyyət tohidinə dəlalət edir. Mənası uluhiyyət tohidini bildirir. Amma özü özlüyündə rububiyyət tohidinə dəlalət etmir. Rububiyyət tohidini gərəkdirir, içinə alır. Əgər sən tək Allaha ibadət edirsənsə, deməli, sən Allahın xaliq, raziq və hər şeyi idarə eləyən və hər şeyin sahib olduğunu da neynirsən, ehtiqat edirsən ki, tək ona ibadət edirsən. Amma kəlmənin özünün mənasına, kəlmələrin özünün, yəni cümlə öz mənasına dəlalət etməsi isə yalnız və yalnız ibadət tohidinə dəlalət edir. Allaha ibadətdə təkləşdirmək, lə mabuda bi haqqin illallah. Ona görə də lə iləhə illallaha, lə qadir alər ixtira illallah, Allahdan başqa yaradan yoxdur və s. təfsir vermək nədir? Xatadır. Çünki lə iləhə illallah ibadət tohidinə dəlalət edir. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm öz dəvətini açıq aydın bəyan etdikdə və müşriklərə dedikdə ki, qulu lə iləhə illallah, lə iləhə illallah deyin. Müşriklərə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, qulu lə iləhə illallah tuflihu, lə iləhə illallah deyin, qurtulun, nicat tapın. Nicat tapın. Cavabları nə oldu müşriklərin? Nə dedilər? Dedilər ki, əcəaləl əlihətə iləhə vahidə, inə hədə ləşəyun ucaq. O, bütün ilahları bir ilah mı etdi? Bütün ilahları bir ilah mı etdi? Həqiqətən bu çox təəccüblü bir şeydir. Görürsünüz, rədd elədilər Peyğəmbər sallallahu aleyhi və səlləmin onlara dəvətini, lə iləhə illallah deyərək əmr etməsini rədd etdilər. Həqiqətdə onların bu rədd etmələri onların etiqadlarına uyğun idi. Etiqadlarına uyğun idi onların bu rəddləri. Dedilər ki, əcəələl əlihə, o ilahları, bütün ilahları, onlarda çoxlu ilahlar var idi, yüzlərlə. İstəyir Kəbənin ətrafında olsun, istəyir Kəbədən uzaqda olsun, hər yerdə. Deyirlər ki, sən istəyirsən ki, biz bunların hamısını tərk edib tək bir məbuda yönələk, o da Allah Əzzə və Gəllə. Bu da onlara görə mümkün deyil idi. Niyə görə? Çünki onlar həmin o məbudlarından və ilahlarından bağlanmışdılar. Deyirlər ki, əcəaləl əlihətə iləhə vəhidə, innə hədə ləşəyun ucəb. Peyğəmbər sallallahu aleyhi və səlləm onlara əmr etməsi, lə iləhə illallah, onların yəni Allaha xaliq olması etiqadlarına bağlı deyildi. Və yaxud bu bütlər yaradır deyə bağlı olan etiqadlarına deyildi. Əgər onlar bilsəydilər ki, lə iləhə illallahın mənası Allahdan başqa yaradan yoxdur deməkdir, ən asan şey idi onlar üçün ki, deyərdilər ki, biz elə zatən bu etiqad edirik də. Ey Allahın etsi, sən bizə gəlməmişdən qabaq, biz elə etiqad edirik ki, tək yaradan Allahdır, ruzu verən Allahdır, dirildən Allahdır, öldürən Allahdır, hər şeyi idarə edən Allahdır. Asan deyildi olarsın. Zikr elədiyi dəlillər ki, onlar zatən buna etiqad edirdilər. Əgər lə iləhə illallahın mənası Allahdan başqa yaradan yoxdur olsaydı, Peyğəmbər sallallahu aleyhi və səlləm onları dəvət edəndə ki, lə iləhə illallah deyin, qurtulacaqsınız,
Onlar peyğəmbərə inkar etməzdilər ki, sən bütün ilahları bir ilah edirsən. Bunu inkar etməzdilər. Deyərdilər ki, biz zaten bu deyirik. Elə sən gələndən sonra da, elə sən gəlməmişdən də biz bu deyirik də. Deyirik ki, bunlar tək yaradan Allahdır. Tək ruzu verən Allahdır. Tək hər şeyə sahib olan kimdir? Allahdır. Lakin əsas Peyğəmbər sallallahu aleyhi ve sellemlə onların arasında olan ixtilaf tohid və ibadətdə idi. Rububiyyət tohidində deyildi. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, lə iləhə illallah deyin. Yəni, Allahdan başqa məbud yoxdur. Necə ki, etiqad edirsiniz ki, tək Allahdır, ibadətləri də tək Allaha edin. Onlar onda dedilər ki, yox, sən nə danışırsan, bu qədər biz bütləri tərk eləyək, ilahları tərk eləyək, bir tək Allaha ibadət eləyək, bu mümkün deyil. Bu olan şey deyil. O zaman, deməli, ilahın mənası nədir? İlahın mənası lüğətdə məbud deməkdir, məbud. İlah fəal vəznindədir, ərəb dilində məf'ul mənasında gedir. Nedir ki, kitab məktub mənasındadır, yəni yazılan. Məbud nədir? Məf'ul bihiddə. İbadət ondan. İlah fiəldir, bir mənə məf'uldur, yəni olunan deməkdir. İlah məbud mənasındadır, yəni məluhum məbudun, ibadət olunan. Nedir ki, kitab fiəl vəznindədir, mənası nədir? Məf'ul mənasında, yəni məktub, yazılmış deməli, yazılan, eləcə də firaş, xalça, məfruş mənasında, salınmış mənasındadır. Deməli, ilah kəlməsi məf'ul mənasındadır. Lüğətdə ələhə kəlməsi əbədə mənasındadır. Yəni, əbədə təəlləhə isə təəbbədədir. İbadət etdi deməkdir. Ona görə də necə ki, ərəb şairlərindən hansı ki şeirləri hüccətdir, deyir ki, Lillahi dərrul ghaniyyətül muddə səbbəhnə və stərcəənə min təəlluhi. Mədh olunan gözəl qadınların halı necə təəccüblüdür, deyir. Səbbəhnə və stərcəənə. Onlar Allaha təsbih etdilər. Və stərcəənə, innə lilləhi və innə iləyhi raciun dedilər. Yəni, min təəlluhi. Mənim təəlluhumdan, yəni nəyimdən, təəbbudumdan, ibadətimdən. Yəni, demək istəyir ki, şair, yəni, O qaniyyət, o hansı ki, ərəblərdə o gözəl qadınlara deyilir ki, hansı ki, gözəlliklərindən heç bir bəzənməyə, süslənməyə ehtiyacları yoxdur və müddədə məmduhənin cəmidir, məmduhə, bir var məmduhə, hənən, o qeybdə mədh eləməkdir, məmduhə isə üzünə tərifləməkdir. Səbbəh nə dedilər ki, Subhanallah, istərcə nə dedilər, İnnə lilləh və innə iləyhi raciun, min təəlluhu, mənim ibadətim. Yəni ki, o qədər görürlər ki, mən o qədər ibadət edirəm, namaz qılıram, oruç tuturam, mənim ibadət artıq məndən, yəni əllərini üzüblər. Əllərini məndən üzüblər. Yəni, burada məqsəd nədir? Yəni ki, şairin təəlluh kəlməsini təəbbüd mənasında ərəblərin işlətməyidir ki, təəlluh nə deməkdir? Təəbbüd deməkdir, ibadət etmək deməkdir. İlah da nədir? Məbud deməkdir. Ərəblər lüğətində bundan başqasını tanımır. Çünki bəzi firqələr, elə həmin o mütəkəllimlər, İlaha başqa məna verirlər. Əgər oxusun kitablarını istəyir, razı istəyir, qeyrisi istəyir, o hansı ki o mütəxxir lüğət alimləri görəsən ki, ilahın mənasını deyəndə deyirlər ki, məsələn, deyir ki, hansı ki başqasına möhtac deyil və yaxud
Ağıllar onu dərk etməkdən heyran qalır. Nə mənasını veriblər ilaha? İlahı rububiyyət mənasını veriblər. Ona görə lə ilahə illallah nədir? Allahdan başqa xaliq yoxdur, Allahdan başqa yaradan yoxdur, ixtira edən yoxdur. Amma ərəblər lüğətdə, görürsünüz, hardan gəlirlər, hardan? Lüğətdə belə etiqad insanın lüğətinə belə təsir eləyir. Etiqad, əgər insanın etiqadı xarab olarsa, lüğətdə belə nə olar? Lüğətdə belə səhv eləyər. Ona görə də əksər çox lüğətçilərin, görürsən ki, xüsusilə bəzi lüğətçilər var ki, lüğət məsələlərinə əqidə məsələlərində salıb, yozub lüğəti. Deməli, ərəblər öz dillərində bundan başqasını tanımırdılar. İlah nədir? Məbud deməkdir. İlah, məbud deməkdir. Ona görə də İbrahim əleyhissalamın qissəsinə fikir versək, hansı ki, hənəflərin imamı idi, öz atası ilə və qövmü olan, ilə olan qissəsinə fikir versək, atası Azərə deyir ki, ətəttəxidu əsnəmən. Deyir ki, sən deyir, bütləri. Ətəttəxidu əsnəmən əlihə. Bütləri nə götürmüsən özvə? Xaliqi götürmüsən? Razıqı götürmüsən? Yox. Özvə ilah götürmüsən? Yəni, sənə Allahdan savayı ilahlar olsun və Allahdan qeyri məbudlar olsun onlara ibadət etmək. Niyə görə deyirik ki, məbudlar? Çünki bu ilahların həqiqətidir. Ona görə də başqa yerdə Allah Taala buyurur ki, öz atası ilə və qövmi ilə dialoq eləyəndə İbrahim əleyhissalam deyir ki, mə həzihi təməsil əlləti əntum ləhə əkifun qalu vəcədnə əbəənə ləhə əbidin. Görün necə bəyan edir Allah Taala. İbrahim əleyhissalam deyir ki, bu timsallar, bu heykəllər, yəni sizin ibadət edib durduğunuz bu heykəllər nədir? Bu bütlər. Hansı ki, onlar ibadət edir. Mə həzihil ət-təməsil əlləti əntum ləhə əkifun. O heykəllərə nə inirdi İbrahimin qövmi? İbrahim əleyhissalamın qövmi nə inirdilər? İbadət edirdilər də, onları səcdə edirdilər, qurban kəsirdilər, dua edirdilər və s. Elə deyil, elə deyil. Elədir. Deyir ki, sizin ibadət edib durduğunuz bu heykəllər nədir? Nə deyirlər? Deyirlər ki, vəcədnə əbəənə, biz atalarımızı onlara nə edərkən gördük? Onların yaratdığını etiqad edərkən, ruzu verdiklərini etiqad edərkən, yoxsa ya qalu vəcədnə əbəənə ləhə əbidin. Dedilər ki, biz atalarımızı onlara ibadət edən gördük. Deməli, ilahlar məbudlardır. Yəni, o şey ki, kim ki nəyə ibadət edirsə, ibadətlə yönəlirsə, o artıq onu özünə ilah götürür. Deməli, lə iləhənin mənası da nə deməkdir? Lə məbudə haqqun illallah. Allahdan başqa haqq məbud yoxdur deməkdir. Bu məsələ də çox mühüm məsələdir. Ya neçə insanlar var ki, bu həqiqəti dərk etmirlər, bilmirlər. Bu xatanın həcmini bilmək istəsəklə İlahi Allahın mənasında bilərik ki, yəni iman və tohidin həqiqəti məsələsində xatanı bilsək, gedib baxarıq. Görərik ki, qəbirlərin üstünü necə də yüksəldiblər, necə də qəbirlərə gedib qurbanlar kəsirlər, onlara nəzir deyirlər, onun ətrafında yönəlirlər, səcdə edirlər və başqa şirk əməllər edirlər. Baxmayaraq ki, onlar lə iləhə illallah şəhadətini sabahdan axşama qədər deyirlər. Bununla yanaşı nə edirlər?
qəbirlərə səcdə edirlər, qəbirlər üçün qurban kəsirlər, nəzir deyirlər, tavaf edirlər. Və subhanallah, yəni bunlarda müşriklərin kibirdən tərk etdiyi məsələ necə cəm olundu? Yəni müşriklər la ilahə illallah deməkdən üz döndərdilər, təkəbbür etdilər. Ehtiqat etmədikləri şeyi nə edirlər, demədilər. Bunlar dedilər ki, yəni biz Allahdan başqasına ibadət edirik. Ona görə də nə edirlər? La ilahə illallah demədilər. Dedilər ki, tərk etməyəcək biz. Sən istəyirsən ki, bütün ilahlarımızı tərk eləyək. Əcəktələrini təfikənə ən əlihətinə. Necə ki, ad qövmündə deyir. Gəldin ki, bizi ilahlarımızdan yayındırasan. Onlar yəni, əməlləri sözlərinə zidd olmadı. La ilahə illallah demədilər. Çünki bilirdilər ki, əgər la ilahə illallah desəydilər, Allahdan başqasına ibadət etməyəcəkdilər və bütün məbudlarını tərk etməli idilər. Lakin, indikilər isə hansılar ki, bu böyük xataya düşüblər, görsən ki, la ilahə illallah deyirlər və bununla yanaşı Allahdan qeyrisinə yönəlirlər və elə bilirlər ki, yaxşı iş görürlər, yaxşı əməl edirlər. Əgər la ilahə illallahın mənasını həqiqətən bilsəydilər, haqq mənasını bilsəydilər, onlara bu feillərinə la ilahə illallah mani olardı və onlara Allahdan qeyrisinin ibadətini tərk etməyə səbəb olardı. La ilahə illallah o deməkdir ki, tək Allaha ibadət etməlisən və Allahdan başqasının ibadətini tərk etməlisən və kitab, sünnə də buna dəlalət edir. Ona görə də müsəlmanlarda, əksər müsəlmanlarda məşhur olan bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, buniyəl İslamu alə xams. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, İslam 5 şeyin üzərində qurulub. Şəhədət ən la ilahə illallah və ənnə Muhammədən Rasulullah və iqamus salə. Yəni, la ilahə illallah Muhammədən Rasulullah şəhadətinin, namaz qılmağın, oruç tutmağın, zəkat verməyin və həcc etməyin. Başqa rəvayətdə gəlib ki, səhih rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bu niyəl İslam alə xams. Necə dəqiq oldu? İslam 5 şeyin üzərində qurulub. Ələ ən yu'bədəllahu və lə yüşrikə bihi şey. Allaha ibadət edilib, ona heç bir şeyə şərik qoşulmamağın. Fikir verin, bu rəvayət birinci rəvayəti təfsir edir. Birinci rəvayətdə keçib nə? Lə iləhə illallah. Bu rəvayətdə nə keçdi? Tək Allaha ibadət edilib, ona heç bir şeyə şərik qoşmamağın. Deməli, birinci rəvayətdə olan lə iləhə illallahın mənası nədir? Tək Allaha ibadət olunsun və ona heç bir şey şərik qoşulmasın və lə iləhə illallahın mənası tək Allah xaliqdir, tək Allah razıqdir demək deyil. Allahdan başqa ibadət edənlərin yanına gəlirsən və deyirsən ki, ey qövm, lə iləhə illallah deyirsiniz, deyirlər ki, bəli. Və onlara deyilir ki, o zaman necə Allaha şərik qoşursunuz? Nə deyirlər? Deyirlər ki, biz Allaha şərik qoşmuruq. Biz necə Allaha şərik qoşuruq ki, biz Allaha şərik qoşmuruq. Biz etiqad edirik ki, tək yaradan Allahdır. Etiqad edirik ki, tək ruzu verən Allahdır. Etiqad edirik ki, dirildən öldürən Allahdır. Onda onlara nə deyirik? Deyirik ki, bu qədəri kifayət deyil və bu etiqad lə iləhə illallahın mənası deyil. Əgər bu etiqad lə iləhə illallahın mənası olsaydı, o zaman Peyğəmbər sallallahu aleyhi və səlləmlə müşriklərin arasında ixtilaf olmazdı. Lə iləhə illallahın mənası nədir və həqiqəti nədir? Tək Allaha ibadət edəsən və ona
heç bir şəxsi şərik qoşmayasan. Deməli bu həqiqət insanın gözünün qabağında və zəhnində həkk olunmalıdır. Əgər tohid əhli Allaha sadiq olmaq istəyiriksə, bu neyin əməliyik? Bu həqiqəti dərk eləməliyik. O tohid ki, hansı ki peyğəmbərlərlə ümmətlərinin arasında olan ixtilafın özəyi, bütün ixtilafın özəyi onun üzərində qurulub, o rububiyyət tohidində deyildi. Uluhiyyət tohidində idi. Bəli, yəni ümmətlərdən eləsi var ki, onlarda rububiyyət tohidində xələl var idi. Məsələn, dəhrilər var idi, hansı ki, zamanın, Allahın varlığına iman gətirmirlər. Deyirlər ki, məhiyyə illə həyətünə dünya nəmutu və nəhiyyə və mə yuhlikunə illə dəhr. Həyat bizim dünya həyatımızdır, ölürük, dirilirik. Yəni, bəzimiz doğulur, bəzimiz ölür, ölür, yenilənir. Bizi ancaq zaman öldürür. Nə ahirət var, nə bir şey, heç bir şey yoxdur. Yəni, belə qövümlər var idi. Dəhrilər var idi. Mülhidlər var idi Allahın varlığını inkar edənlər. Allahdan başqasının nəyisə yaratmasını etiqad edənlər var idi. Məcusilər kimi ki, xeyir və şər ilahı, nurla zülmət, nur zülmət. Xeyri yaradır, zülmət şəri yaradır, qiyamətə qədər bir-biri ilə döyüşürlər, axırda nur şərə qalib gəlir. Lakin bunlar hələ də şəz idilər, az idilər. Yəni, ümmətlərin əksəriyyəti və çoxluğu ehtiqat edirdi ki, tək xaliq və razıq kimdir? Allahdır. Və bununla yanaşı, onlar da müşrik idi, kafir idi. Allah-u Teala və Rasulu və bütün peyğəmbərlər onların kafir olmasına və cəhənnəmdə əbədi qalmalarına hökum verdilər. Əgər insan Allahın tək xaliq və tək razıq və tək məbud olduğunu etiqad etməsə, və bütün ibadətlərində, bütün ibadətləri hamısını tək Allaha sərf etməsə, həmin insan lə iləhə illallahı gətirmiş sayılmır və onun etiqadı, tək Allahın xaliq olma etiqadı ona heç bir şey fayda vermir və lə iləhə illallahı dili ilə demək ona fayda vermir. Minlərlə dəfə təkrarlasə belə, nəfəsinin sayı qədər təkrarlasa belə onun həqiqətini dərk edib əməl etməyincə ona fayda vermir. Və dedi ki, Lə iləhə illallahın haqq olan və düzgün olan mənası odur ki, tək Allaha ibadət edəsən, və Allahdan başqa nə varsa onların ibadətinə küfr edəsən. Necə ki, Allah-u Teala buyurur ki, Qad kənət ləkum usvətun həsənətun fi İbrahimə vəllədinə məhu. Artıq sizin üçün İbrahimdə və onunla bircə olan peyğəmbərlərdə gözəl bir nümunə var. İz qalu li qovmihim. Xatırlayın ki, bir zaman onlar öz qövmlərinə demişdilər. İnnə burəəu minkum və mimmə təbudun. Biz sizdən və sizin ibadət etdiklərinizdən uzaqıq. Deməli, məsələ nəyin üzərində qurulub? İbadətin üzərində. İnnə burəəu minkum və mimmə təbudunə min dunilləh. Biz sizdən və sizin Allahdan başqa ibadət etdiklərinizdən uzaqıq. Kəfərnə bikum. Sizi inkar etdik. Küfr etdik. Və bədə beynənə və beynəkumul ədəvətü vəl bağdəu əbədən həttə tu'minu billəhi vəhdə. Bizimlə sizin aranızda əbədi düşmənçilik və nifrət başladı. Hətta tək Allaha iman gətirənə qədər.
hətta tək Allahı ibadətdə təkləşdirənə qədər. Əgər belə olarsa, tək Allahı ibadətdə təkləşdirərsənizsə, bizim aramızda olan ixtilaf bitər, qardaş olarıq, bir-birimizi sevərik. Əgər belə deyilsə, bizim aramızda olan bağlar qopmuşdur, şirk əhli ilə tohid əhlinin arasında olan bağlar qopmuşdur, möminlə kafirin arasında olan bağlar qopmuşdur və lə iləhə illallahın sənə fayda verən mənası da budur, ey Allahın qulu. Bugünlük bu qədər kifayətlənək. Allah da bizi işidib faydalanır. Sizin subhanakallahumma bihamdika əşhədu an la ilahə illə əstəğfiruka və etubu ilək.